istərdik Avropa İttifaqı artıq Rusiyanın 7 bankına, burada VEB, eyni zamanda VTB bankı var, onlara da artıq səhimlərini, daha doğrusu aktivlərini bir embargo qoyuldu. Biraz əvvəl Profesor Fariz Məli maraqlı bir nüansa toxundu. 636-40 milyard dollarlıq bir aktivə malik olan Rusiya Mərkəzi Bankı artıq o aktivlərdən istifadə edə bilmir. Yarısını, digər hissəsini sizcə hansı formada istifadə edə bilər və yaxud da o 300-400 milyardı yenidən qaytara biləcəkmi? İlk öncə mən banklar məsələsindən başlayıb da ora gəlmək istəyirəm. Baxın, danışırıq sərt sanksiyalardan. Bu sanksiyalar nə qədər sərtdir? Məsələn, bir analiz edək. SWIFT-dən çıxardılır banklar, amma 7 bank çıxardılır. Digər banklar çıxardılmır. Faktiki olaraq Rusiya digər banklarla xarici ticarət əməliyyatını yerinə yetirə bilər. Və belə olan halda bir sual əmələ gəldi ki, niyə digər banklarda çıxartılmır? Məsələn, Böyük Britaniya, xüsusilə də Boris Johnson biz açıqlamalarını görürük ki, bütün banklar SWIFT-dən çıxarılsın, amma çıxarılmır. Nəyə görə? Çünki mən qeyd eləmək istəyirəm ki, artıq bilirsiniz ki, mövcud hadisələrin 7-ci günüdür və bu günlər ərzində Rusiyanın Ukrayna üzərindən Avropaya qaz satışı ən maksimal hala gəlib çıxıb. Yəni, baxmayaraq ki, mövcud hadisələr müəyyən iqtisadi cəhətdən mənfi proseslərə gətirir, amma ki, qaz satışı o indiyənə kimi Avropaya satılan qazın ən maksimal formasına gəlib çatıb. Əgər bütün banklar SWIFT-dən çıxarılarsa, Avropa yenidən Rusiyadan qaz almaq istəsə, faktiki olaraq bunu dollarla eləyə bilməyəcək və rublə eləmək məcburiyyətində qalacaq. Rublə də bu əməliyyatlar olduğu zaman rublün dəyəri artır və dünyada ciddi bir valyuta formasına gəlir çıxır. Bunu istəmir rublün inkişaf etməsini. Ona görə faktiki olaraq SWIFT-dən bütün bankları çıxarda bilmir. Müəyyən bankları saxlayır xarici ticarət əməliyyatları üçün, xüsusən də özü üçün. Və belə bəzi artıq son günlərdə məsələləri görürük ki, deyirlər ki, Rusiyanın qazdan əldə etdiyi gəlirləri belə dondura bilərik. Bu olan zaman təbii ki, Rusiya həmin bazardan avtomatik olaraq çıxacaq və Cənubi Şərq Asiya və Çin bazarına yönələcək. Rusiyanın aktivlərini, qazdan əldə etdiyi gəlirləri dondurulması nəticəsində Avropa özü də donacaq. Amma təbii ki, soyuqdan donacaq, çünki qaz problemləri yaşayacaq. Və mən qeyd etmək istəyirəm ki, faktiki olaraq bugün Rusiya şirkətlərinin aktivlərinin dondurulması Rusiya iqtisadiyyatına bir o qədər təsir etmir. Çünki bu pullar faktiki olaraq Rusiya iqtisadiyyatında deyil. Bu pullar qərbdədir və qərbdə dövrəlir. Rusiya iqtisadiyyatında bu pullar zaten dövr eləmədiyi üçün bu Rusiya iqtisadiyyatına bir o qədər təsir etmir. Mərkəzi bankın burada, mən düşünürəm ki, Rusiya Mərkəzi Bankının etdiyi son addım Avropanın qoyduğu sanksiyalardan daha pis formada Rusiyaya təsir edir. Bu nədir? Faiz dərəcələrinin qaldırılması. 9.5%-dən 20%-ə faiz dərəcənin qaldırılması, ümumiyyətlə bilirsiniz, bu monetar siyasət formasında düşünənlər, xüsusən də Mərkəzi Bank, biz bilir ki, Beynəlxalq Valyuta Fondunun göstərişlərinə əməl edir, yəni inflyasiya qalxırsa faiz dərəcələrini qaldırırlar. Bu tamamilə səhv bir metodikadır. Bugün bu metod özünü doğrultmur. Əksinə, inflyasiya artanda faiz dərəcələrinin qaldırılması, bankların faiz dərəcələrinin qaldırılmasından nəticələnir ki, bunun da nəticəsində insanlar kredit alıb real sektora investisiya qoya bilmirlər. Nəticə olaraq real sektor çöküb. Yəni, Rusiya Mərkəzi Bankı doğru siyasət yeritmədi və yeri gəlmişən hal-hazırda 1 dollar alması 110 rubldan yuxarıya bu rəsmi məzənnədir. Bəli, bəli, bazardır. Qeyri-rəsmi, hətta mən 130 da görmüşəm və banklarda vahid yoxdur. Nə ola bilərdi? Rusya, mən düşünürəm ki, ümumiyyətlə, Rusiya Mərkəzi Bankı bunu uzun müddətdə etməyəcək. Çünki uzun müddətdə etsə, faktiki olaraq real sektoru qurban verir. Və bunu qısa müddətdə edir nəyə görə? Qısa müddətdə ona görə edir ki, spekulativ kapital anlayışı dediyimiz bir anlayış var. İstiqraz bazarında, Rusiyada daxildə olan istiqrazlar, hansılar ki, xarici investorlar alıblar çoxdan və hal-hazırda var. İstiqraz bazarının, ümumiyyətlə, istiqrazların faiz dərəcəsi həmişə nəyəsə bağlanır. Yəni, özündən bir istiqraz faiz dərəcəsi qoyulmur. Bu, adətən ya inflyasiyaya bağlanır, ya da uçot dərəcəsinə bağlanır. Uçot dərəcəsinin, ümumiyyətlə, Mərkəzi Bank faiz dərəcələrini qaldırdığı üçün avtomatik olaraq o bazardan həmin istiqraz alanlar çıxmaq istəmir. Çünki faiz dərəcəsi çoxdur və daha çox pul əldə etmək istəyirlər. Qısa müddətdə həmin bu spekulativ kapitalı şirinlikləşdirmək məqsədi mən düşünürəm bu göstərir. Amma
uzun müddətdə bunu etmək çox böyük səhvdir. Mən düşünürəm ki, Rusiya Mərkəzi Bankı, əgər bunu uzun müddətdə fikirləşibsə, tamamilə tərsinə olaraq faiz dərəcəsini 3% salmalıdır. Hətta 9,5% də yox. Birbaşa 3% salmalıdır və real sektoru qurtarmalıdır vəziyyətdən. Digər tərəfdən, neft məsələlərinə qoyulan embargonu mən qeyd etmək istəyirəm. Amerikanın burada, ümumiyyətlə qeyd edirəm ki, Amerika Avropaya baxanda sanksiyaları düşünüb tətbiq edir. Avropa düşünmədən tətbiq edir və sonra nəticələrini sonradan bilir. Amerikanın mən xüsusilə qeyd etmək istəyirəm, bu müəyyən dərəcədə İrana qoyulan sanksiyalara bənzəyir. Amerika nə etdi? Bir İran üzərindən baxaq. İrana sanksiya qoydu nefti ilə bağlı. İran neftini sata bilmədi, öz neftini çıxartdı bazara. İran nefti satılmadığı üçün İranın neftinin qiyməti aşağı düşdü və aşağı düşən İran neftini Çin aldı. Çində isə İran neftini Amerika şirkətləri alır. Faktiki olaraq Amerika bugün daha aşağı qiymətlərlə özünə nefti götürür. Rusiyada məsələ belədir ki, düşünmürəm bu taktika özünü doğrulda bilsin. Çünki Rusiyanın, əvvəla Çin ilə Amerikanın münasibətləri əvvəlki kimi deyil və artıq Amerika şirkətləri Çində müəyyən dərəcədə azlıq təşkil edir və Çin şirkətlərinin özünün çoxluğu var.